Dünya teatrı və dünya ədəbiyyatı anlayışları məhz bu insanın adı ilə bağlıdır. Çünki heç birini bu insansız təsəvvür etmək mümkün deyil. Söhbət William Shakespeare-dən gedir. Onun həyatı özü kimi müəmmalı idi. Kim idi, harda oxumuşdu, bəlkə də bir nəfər deyil, bir neçə nəfərin birləşmiş adı idi. Bu suallar hələ də açıq qalır. Amma bir həqiqət var, o sözün insan ruhunun lap dərin dibinə enmək həqiqətini göstərdi. Shakespeare insanı tanıyırdı. Onun Hamlet'ində ağlın, Macbeth'də hakimiyyətin, Othello'da qısqanclığın, Romeo və Juliet'də sevginin faciəsini gördük. O insan ruhunun bütün ehtiraslarını səhnəyə gətirdi. Əgər qədim Yunanlar insanların tanrılarla mübarizəsini göstərirdilərsə, Shakespeare onun insanın öz içində göstərdi. Qılıncın yerini vicdan, tacın yerini qorxu, sevginin yerini isə həsrət aldı. Onun dili zəmanəsini aşdı. Əksər alimlərin fikrinə görə İngilis dilində işlənilən 10 minlərlə söz ilk dəfə onun qələminə məxsusdur. O sadəcə bir şair deyildi. Bir dilin, bugün üçün isə ümumi beynəlxalq dilin bir memarı idi. Shakespeare yazırdı bütün dünya teatr, insanlar isə burada aktördür. Bəlkə də ona görə də biz onun personajlarında məhz özümüzü görürük. Tərəddüdümüzü, qürurumuzu, qorxularımızı və sevgilərimizi. Onun əsərləri 5 əsrdir ki, səhnələrdən düşmür. Çünki o insanı yazırdı. Dəyişməyən bir varlığı. William Shakespeare oxumaq lazımdır.